Salam şagirdlər. Bu günlər biz sizinlə tam cavab ifadələrindən danışacağıq. Tam cavab ifadələrində birinci bölmə ilə başlayacağıq sizinlə. Burdan bu bölməyə aid bəzi sualların izahına baxacağıq. Biz başlayaq 8-ci sualın. 8-ci sualda bizə bu formada bir ifadə verilib. 12^7 / 9^3 * 2^10 Demə 12-ni bir sadəlləşdirməliyik. 12 nə demək idi uşaqlar? 3 * 4 deməkdi. 3^7 yaza bilərsən 12-ni. 4-ü də 4^7 kimi çıxıla bilərik. Biz bilirik ki <coughs> dərəcələr eynidirsə əsaslar vuranda, qüvvət üstlər eynidirsə əsasdan xassələri, yəni bir qüvvət şəklində bunları yazmaq olar. Yəni 12^7 yazmaq olar. Bundan sonra 9-un kubu 3-ün kvadratının nəy idi deməkdir? Kubu deməkdir. 9-un kubu 3-ün kvadratının nəyə düşə olur? Kubudur. Hə. Vurulsun. Digər ifadəmiz isə 2 üstü 10-a dəymirsiniz. 2 üstü 10-a demirik. Bundan sonra yuxarıdakı ifadəni 3 üstü 7 vurulsun. 4-ün kvadratının üstü 7 yazsaq 2-nin kvadratının üstü 7 yazsanız bu ifadəni də aşağıdakı da 3-ün kvadratının kova bursaq 3 üstü 6 eləyəcək. Bu 2 üstü 10dur bu ifadəmiz. O da bərabərdir 3 üstü 7 vurulsun 2 üstü 14. Bununsa aşağıdakı ifadə 3 üstü 6 vurulsun 2 üstünədir 10dur. İndi buradan ixtisar getməsi lazımdır. 3 üstü 7 ilə 3 üstü 6 ixtisar edəndə bizə qalacaq bir dənə 3ümüz. 2 üstü 14 ilə 2 üstü 10 ixtisar edəndə bizə qalacaq 4 dənə 2-imiz. 3 vuracaqsa 16-ya, yəni o də olacaq 48. 48 cavabı hansı variantıya baxsanız, bizdə bu cavab C variantıdır. Keçdik növbəti sualımıza, 3-cü sual. Yəni 3-cü bərayimizdə Bizim 11-ci sualımıza. Burada bizə nədan danışır? Deyir ki, bizə -5-in üstü 5. -5-ci 5-ə gəlin dəyməyəcəy. Bununla işimiz olmasın bizim. Ee, sonra 125 5-in kubu olduğu üçün, 5-in kubunun kubu, eləcə 5 üstü nəçə? 9. 25 5-in kvadratı olduğu üçün 25^2 yazsaq üstü 4 yaza bilərsiniz. Bura olsun 625 də 5 içindədir. 4'dür. Aşağıda 508 2-ni 4-ə vuranda 804'ümüz. Yəni birinci 5^8-lə 504-ü vuranda 5012-yimiz. Yuxarıda -5^5-lə 5^9-u vuranda mənfi işarə qalır. 514 eləyəcək. Bunları siz ixtisar etsəniz, bunları biz ixtisar etsək nolur. Mənfi 5-in kvadratını alırıq. Mənfi təbii ki qalır. O da verəcək mənfi neçə biz uşaqlar? 25. Niyə burada 5-in kvadratı qalır? Çünki 14 dənə 5-lə -dən 12 dənə 5 e, ixtisar apararlarkən yuxarıdan 14-dən 12 çıxılır, yuxarıda 2 dənə bizə 5 qalacaq. İşarəsi də onun qarşısında dadr. Dön mənfi 25 cavabı bizdə hansı variantdır? A variantı 11-ci sualdadır keçirik növbəti sualımıza. 13-cü sualımızdır uşaqlar bizim. 13-cü suala diqqətlə baxdınızzda nə görürsünüz? Mörtərzələri açılışı bizə lazımdır. Bərabər qoyub mən mörtərzələri açıram. Diqqətlə siz də baxın. 1-ci 2-nin kubu eləcə 8. A kubunun kubu eləcə a üstü 9. B kubunun kubu eləcə b üstü 9. -1/2-nin kvadratı eləyəcək 1/4. A kvadratının kvadratı eləyisdir A^4. 4-ümüz. B kvadratı da B-nin açılışıdır, yəni. Misal bu halı saldıq biz. Bərabər yazırıq. 8-i 1/4-ə vuran da təbii ki, bizə 2 qalır. A^9-u A^4-ə vuran da A^13 olar. B^9-da B kvadratına vuran da B^11 olar. Bizə də soruşur ə, bir ədlinin güvətliyi ilə əmsalın güvəti əmsalından nisbətən böyükdür. Güvəti uşaqlar 13-dən 11-i toplamaqdı, güvəti 24-dür. 24-ü siz böləcəksiniz 2-yə əmsalına və cavabı alacaqsınız D variantı. Yəni 12 alacaqsınız cavabı. Bu da bizim cavabımız olacaq D variantı. Keçək növbəti sualımıza. 7a kvadratı vurulsun 3b üstündə n+3 bir ifadəsinin dərəcəsi 11 olarsa bu sadə sualdır. Dəyişənlərin dərəcələrini topluyursunuz. Bərabərdirsə 11-ə. Burada n = 11 - 5 yazırsınız. 11-dən 5 çıxanda nə olacaqsız? 6. Demək bizim mimiz nəymiş? 6 imiş. Keçdik növbəti sualımıza. Ə e, belə bir sadə sualımız var yenə. A üstü 4 üstü 5 imis 20-ci sual. A üstü 20 eləyəcək. Vurulsun A üstü 12. Əsaslar bərabərsə qüvvətləri toplaya bilərsiniz. Cavabımız da eləyəcək A üstü 32 eləyəcək. O da variant olaraq E variantı cavabımızdır 20-də. Keçdi növbəti sualımıza. Növbət sualımız 22-ci sualdır. E, bu da yenə bayaqki suala bənzəyir. Yəni eyni sual demək olar ki, 0.4-ün kvadratını görürsüz burada, eləcə 0.16. X-kubunun kvadratını görürsüz, beləcə x üstü 6. y-nin üstü 4-ün kvadratı deyəndə 4-ü 2-yə vurursunuz, yəni eləcə y üstü nə içə? 8. 8-də birə dəymirik. x^4-lə də işimiz yoxdur, y kvadratına da dəymirik. Bərabər yazırıq. 0.16-nı 8-də birə vurmaq lazımdır. 0.16-nı 8-də 1-ə vurmaq. E, Bunlar ixtisar eləyə bilərsiniz. Eləcə 0.02. Bunları bir ixtisar edirik uşaqlar. Baxın burdan. Hətta bu uşaq görməsə birdən ixtisar belə də yaza bilər. %16 * 8-də 1 yazar. Məsəl üçün deyək ki, bunları ixtisara aparar, bura yazar necə? 2 yazar. 2-ni 100-ə bölməyin daha nə olduğunu uşaq biləcək. X-lan üçün toplayacaq x üstü 10, 10-un üstü 10 olacaq yəni. O dəyəcək 2/100 e, bölünsə 0.2 e, 0.2 vurulsun x^10 y^10 olacaqsınız. Bundan sonrasın bizə soruşur birədlisinin dərəcəsi əmsalından neçə dəfə böyükdür. Dərəcəsini aşağı 10+10 görürsünüz, yəni 20 görürsünüz. 20-ni əmsalı 0.2-yə böləcəksən. Bölmək üçün yuxarıda mən 100-ə vururam. Aşağıya 2 yazıram. 100-ə vuran da 2 olur, olur aşağısı. O dolaca nə qədər 1000 dəfə? 1000 dəfə cavabı bizdə 22-də hansı variantdır? D variantı cavabımızdır. Keçə növbəti sualımıza. Növbəti sualımız bizdə 24-cü sualdır. 24-cü suala görə bizə nə soruşur? Bu sualda ifadəsinin qiymətini hesablayın deyir. Təbii ki, biz bunu sadələşdirib sonra ixtisar apararaq hesablamalıyıq. Əvvəlcə gəlin bu ifadəni biz sadələşdirək. Mhm. Çox sürət çəkirəm. Yuxarıda 12-nin 3*4 olduğunu bilirsiniz, 3^4 vurulsun 1 təyiki 12-nin üstü 6 görürük. O da olacaq 3^6 vurulsun 4^6-məsə. 25'i 5'in kvadratının kvadratı yazanda 5 üstü 4 ile 25'imiz. Yani 25 5'in kvadratıdır. Üstüne de kvadrat ile yanında. Yani 4'e vur 2'ye vuranda 2'ni 4 ile yazayım. Yani. 27 3'ü neydir? Kubudur. 27'imiz. 10'umuz 2 üstü 7 vur 5 üstü 7 yazarsız. Yani 10 üstü 7'ni 2 üstü 7 vur 5 üstü 7 yazmalılar. Burası 8'imiz var. 8'de 2'nin kubunun üstü 7 yazanda. 8'in de yerine 2'nin kubunun üstü 7 yazanda. 3^7 vursa 2 üstü eləcə bu nə qədər? 20 1 də böləsidir. 2^21. Ondan sonra vurulsun 15 üstü 4-ü 15 3 * 5 olduğu üçün 3^4 * 5^4 yazacaqsınız. 2^17-yə dəymirsiniz, qalır orda. 9-un kubunu da 3-ün kvadratının kubu yazanda 3 üstü 3-ün kvadratının kubu belə burdan göstərərəm. 3-ün kvadratının kubu yazacaqsınız bu formada. Bu dərəcələr təbii ki vurulacaq. 3 üstü 6 deyəcəksiniz. Bu da bərabər qoyursunuz. İndi gedişin növbət hissəsini mən sizə göstərərəm, sadələşdirmə növbət hissəsi. Demək biz əvvəlcə 3 üstülər 6-nın üstünə 3 üstü 6 ilə 3 üstü 4-ün üstünü topluyuram. 2 üstü 17-mizdə qalıq da var. Burdakı 4 üstü 6-mız uşaqlar 2 üstü 12 deməkdir. Bu 4-ü görsə deyə bilincə burada bu 4-ü belə yazıram gün üstü 2-nin kvadratının üstü 6 2 üstü 12 burada var. Burada 2 üstü 17 var. Toplama eləcə 2 üstü 20 9 eləyəcək. 17 ilə yəni üstləri topladıq. Bu 12 ilə 17-ni topladıq. 3 üstü 6 ilə 3 üstü 4 toplayanda 3 üstü 10 verəcək bizə. 5 üstü 4-nı da 5 üstü 4-ü toplayanda 5 üstü 8 verəcək bizə. Aşağıını gəlin yazaq. 2 üstü 7-ni 2 üstü 21-ə e vuraanda 2 üstü verəcək bizə 28 üstə toplanır təbii ki. Vurulsun. 3-lərin üstü burada 6 deyəcək vuranda, ikincisə vuranda 6, burada da 3dür. 3 Üç üstü 9 birərsdir bizə. 5-lərin üstü isə bir dənə 5 üstü 7-miz var. Bunu yazdandan sonra başlayaq, ixtisarımız başlayacaq indi. Gəlin bunlar ixtisar edək. Məsələn 2 üstü 29-la 2 üstü 28 ixtisar edəndə bir dənə 2 qalasdı bizə yuxarıda. 3 üstü 10-a 3 üstü 9 ixtisar ediləndə bir dənə bizə 3 qalasdır. 5 üstü 8-dən də 5 üstü 7-ni ixtisar ediləndə bir dənə bizə 5 qalasdır. 2-ni 3 və 5-ə vurulanda cavab lazımdır nə qədər? 30 eləcə cavabımız. Bu da bizim cavabımız 30, E variantı 24-cü sual da olacaq. Keçirik 9-cu sualımıza. 9-cu sual da yenə sadələşdirmədir. Gəlin bu sualı biz sadələşdirək bərabər qorxu şagollar yazırıq 25 vur mənfi 0.2-nin kvadratı 0.04 eliyəcək. 0.04-ü məhsəbə ilə yazıram ki, göründüyə ixtisar aparabilim deyə. Apara deyə. E, vurulsun b^8-in kvadratı b^16 eliyəcədir. 1/5-in kubunu görürsüz burada, o da 125-də 1 eliyəcək. b-nin kubu vurulsun c^6 dəvəmisalımız var. İndi isə başda ixtisarı. Eee bundan bu 7 uşaqlar 4 qaldı. 25-nə yüz gedib. 4-lər də gedib. Burada 1 qaldı. Əmsalımız demək bizim 125-də 1 qalıb. Əmsalımız B-lərin üstün toplayacağıq. B üstə eləyəcək 19, C üstə 6-da olduğu kimi neyəcək? qalacaqdır. Ondan sonra B sizin də 1-dəlisin güvətli əmsalın hasilini tapdır əmsal 125də 1dir görürsüz. Qüvvət isə 19 ilə 6-nı topladıqda 25də qüvvətidir. 19+6-mız 25 qüvvətidir. Bunları ixtisar aparacaqsınız. Yalnız biz bunları ixtisar eləyək. Baxın bunlar ixtisar getdi. Aşağıda 5 qalacaq. Cavabımız 1/5 və ya həm də burdan 0.0 tam 0.2-də yaza bilərsiniz yəni. O da hansı variantdır? E variant. Bu da sizinlə 28-ci sualımız. Keçdi növbəti səhifəmizə. 32-ci sualımız təhlildi uşaqlar. Bunu biz sizinlə təhlil etməliyik. Və təhlil etmək üçün gəlin bunu biraz böyüdək ki, işimiz asan olsun, görə bilək. Aha. 1-ci ifadəyə baxırsınız. A to 10, 6 to 10 - 36 to 4-dür, yəni. Mə yazıram aşağıdan. 6-ya dəymirəm. 36 üstü 4-ünmüz, 6-nın kvadratının üstü 4 olduğunu 68 deməkdir. Əsasları bərabər olduğu üçün qüvvət üstü böyük olan böyükdür. Demək bu işarə bizdə nəyinmiş? Müsbət deyimiş. Demə A bizim cavabımız deildir. Keçdik B-yə. B-də nə görürsünüz? 7-nin kvadratı görürsünüz. 720 görürsüz daha doğrusu. 49-umuz da 7-nin kvadratı üstü 6 720 eləyəcək. Bu da əsaslar bərabər, qüvvət üstü böyük olan böyükdür. Bu da müsbətdir. Demə pul da bizim cavabımız deyil. Keçdik C variantına. 4^8-i görürsüz orada. 4-ümüz 2-nin kvadratıdır. 2-nin kvadratı üstü 8-imiz 2^16 olacaqdır. 8 də 2-nin kubudur. 2-nin kubu üstü baxın burada 2-nin kubudur 8-imiz. C variantında 2-nin kubunun üstü 4 dərəcələr 3ü 4-ə vuracaqsa 2 üstü nə edəcək? 12 edəcək. Əsaslar bərabərsə gübət üstü böyük olan böyükdür. Bu da müsbətdir. Gə dəsin zəhmətsiz deildir. Geldik biz D variantına. 2^30-3^10. Bunu müqayisə etmək üçün dərəcələri gələ eyniləşdirək. 2-nin kubu nə qədərdi uşaqlar? 8 deyilmi? O zaman bunu 8^10 yaza bilər. Yəni 2-nin kubu 8 olduğu üçün üstə, yəni 30-u parçaladıqda yəni 3*10 yazdım, 2-nin kubu oldu 8^10 - 3^10 yazırıq. Baxır ki bu ifadədə dərəcələr eynidir. Əsas böyük olan böyükdür. Demək 8-dən 3 çıxsanız olacaq nə? müsbat olasıdır. Bu burada cavabımız deyildir bizim. Və bizə nəhayət sonuncu qaldır. E variantı qalıb. Burada 5 üstü 14-ə dəymirsiniz. Çıxırıq 125-imiz də 5-in nəyiydi uşaqlar? kubudur. 5-in kubunun üstü 5 görəcək istə orada. 125 yəni 5-in kubudur. 5-in kubunun üstü 5 25-ə vuranda 5 neçə ilə dey 15 eləyəcək, düzbüm? Əsaslar bərabərsə, güvət küçük olan ifadədən böyük olan ifadəni çıxır. Demək bu bizim cavabımız olar uşaqlar. Ba kiçik ədəddən böyük ədədi çıxırıq, yəni. Bu da olacaq nə uşaqlar? mənfi. Demək bu bizim cavabımızdır. Doğru cavabda bizdə nəyimiş? Mənfi olan cavab E variantı imiş. Keçdi növbəti sual. 32-ci sualımıza. Bu sualda nədir bizim? Verilmiş bir ədədinin güvvəti 13 olarsa, deyə aşağıdakı bir ədədinin güvvətini tapın. Bir ədədin güvvətinin 13 olması üçün siz əvvəlcə bura diqqətlə baxsanız, görəcəksiniz ki, x-in üstü burada 1-dir. i-nin üstü 5-dir. Bu da n+1-dir. Bunlar topluyurduq əvvəlcə. Burada məqsədimiz nəyi tapmaqdır? n-i. Bunlar topladığınızda n = bu tərəf bizə 7 verəcək. 13-dən də siz 7-ni çıxacaqsınız. Nəminiz 6 imiş. Bu 6-nı götürü aşağıdakı ifadənin yerinə yazaq. 5a² b^1 c-nin də yerinə 6 yazacağız burada. 6-nı 1 çıxanda buda olacaq 5. Bir əddlənin qüvvətini istəyəndə əm qüvvətləri 2 1 bir də 5-i toplayacaqsınız. Cavab da olacaq sizinə 8. Demək 33-cü sualda bizim cavabımız nə qədər imiş? 8 imiş. Bu bir əddlənin qüvvəti. Keçə növbət sualımız 35-ci sualı. 35-ci sual da asandır. Qüvvətidir 15 olarsa, N-i yəni tapın. Dərəcələri topluyuruq 5 N+2-miz. Yəni bir ədədin qüvvəti odur ki, uşaqlar, yəni dərəcəsi odur ki, dəyişənlərin üstlərini topluyursunuz, options-in qüvvət verəcəyi bu ifadə. Bu ifadə bərabər nə yazırsınız? 15 yazıbdı yəni. yəni, tapın, 15 2, yəni N-i də tapmaq üçün biz 15-dən çıxacaqsınız 5+2, yəni 7-ni nəcis 8. Ya burada da bizim cavabımız 35-də də cavabımız nəymiş? 8 imiş. Keçə növbəti sualımıza. Bu uyğunluq testi də uşaqlar, uyğunluq testini təbii ki biz araşdırmalıyıq, araşdıraraq onu təhlil etməliyik. Birincidənə görək. Görürük uyğunluq testində birincidə bu bir hədli standart şəkildə verilməyib. Niyə? Çünki burada uşaqlar baxdığı zaman 2 dənə b hərfi var standarda şəkildəki bir ədədin nə idi? Mən sizə qəlidə keçəndə demişdim ki, standart şəkildə bir hədlə elə bir ifadədir ki, orada hər bir dəyişəndən bir dənə və bir dənə də əmsal olması lazımdır. Bizə baxırıq ki, burada b-dən 2 dənə var. Əmsal da 2 dənədir. Demək bu standart şəkildə deyildir. Demək birə uyğundur hansı variant o zaman? A variantı gəldi neçə uşaqlar birə? Birə yazdıq A. Standart şəkildə nə idi? Deyildir. İkinci ya baxırıq. 2 iki, ikinci standart şəkildədir. Əmsalı 26-dır ikincinin. Və güvəti isə güvətləri, yəni dərəcələri toplayanda 13-dür. Bu baxırıq variantlardan B variantına birədlinin əmsalı güvətindən 2 dəfə böyükdür. Yəni 26-mız güvəti 13-dən, bunun güvəti 13-dür uşaqlar. Yəni 26-nı biz güvət 13-ə böləndə 2 dəfə çox alırıq. Demək belə çıxır ki B variantı gəldi ikinciyə. Burada ikinciyə C variantını oxuyuruq. Birədli standart şəkildədir. Bəli, hər bir dəyişəndən bir dənə var. Əmsaldan da bir dənə var. Burada C variantı gəldi. Keçək üçüncüyə. Yəni üçüncü uyğunluğumuza. Burada isə qüvvət birədlin qüvvətinin mənfi görünüşü olar biz. Mən isə qayda keçəndə isə demişdim ki, birədlin qüvvəti natural olmalı lazımdır. Natural üslü olmalı lazımdır. Yəni mənfi ola bilməz, kəsr ola bilməz, kök altı ola bilməz. Demək, bu birhədli deyildir, yəni Demək, 3-cü cavabımız bizim birhədli deyil cavabıdır. O da hamsa variantdır, D variantı. D variantı gəldi buna. Aha. Demək, bizdə bir dənə E variantımız qaldı. Birhədlin əmsalı 6-dır. Baxırıq ki, yuxarıdakı nə, əmsalı 12 ola bilər, hələ birhədli, standart şəkildə olsa 12 ola bilər. Aşağıdakı nəmsalı nə, 26-dır. Aşağıdakı heç birhədli deyil. Yəni. Ona görə də birhədli əmsalı 6 cavabı heç birinə uyğun gəlməyəcəkdir. Yəni bizim cavablarımız 1a, 2a b, c, 3də də ddir. Yəni. Keçdik növbəti sualımıza. Belə bir sual var. Bu sualda 1-in qüvvəti 14 olarsa, hasilin ən böyük qiymətini bizə nə ilə edir? Tapın deyir. Demək 4m + m + c-miz nə cədir? C-nin əvəzinə şallah biz 1 yazmalıyıq, yeni qüvvətini yazmalıyıq. Gəl onu düzəldək. 4m + m + 1-imiz bərabər 14dur. 4m + 1-imiz bərabər neçə uşaqlar? 13-ə. İndi biz bilməliyik ki, m və n natural ədədlərdir. Hasilin də ən böyük qiymət alması üçün gərək o zaman m-imiz ən kiçik olmalıdır, n-imiz isə ən böyük olmalıdır. Səbəb isə bu, nə qədər kiçik olarsa n o qədər böyük olacaq ki, hasil ən böyük olunsun. Məsələn, deyək ki, bu 1 olsa, bura sütun üzədvə çəkirəm görün deyim. Bu m yazırıq, bura n yazırıq m bir yəsıq gərək bizim nimiz olsun 4 olduğu üçün bu ifadə 4-lü sağ tərəf vaxtı sağ 13-dən 4 çıxacaqsa o olacaq nəcə 9 demək nimiz neçədə uşaqlar 9dur sonra mimiz 2 olsa bu 8 eləyəcək 13-dən 8 çıxsanız n gərək 5 eləsin və nimiz 3 olsa 3 olsa Əmimiz 3 olsa, 12, qərib buda 1 olsun. İndi bunların arasında hasilə ən böyük olan hansıdır baxırsız diqqətlə. Baxırıq ki, hasilə ən böyük olan 2 * 5-dir. 2-ni demək biz 5-ə vururuq, cavab alırıq nə isə uşaqlar? 10. Bu da bizim olacaq cavabımız. Açıq sualdır. Cavabımız da hasilə ən böyük olan 10-u olmalıdır. Bu da bizim bu bölməcə, bu bölmədən, yəni tam cəbr ifadələrinin birinci bölməsindən olan sizinlə 13 sualın həllinə baxdıq. İnşallah ki bu 13 sualın həllinə baxaraq sizlər də bir 13 sualda özünüz bu həllərə baxaraq yazacaqsınız. Yerdə qalan sadə suallar, onlar da işləməyə çalışın. Bu həllərə oxşayanlar var, işləməyə çalışın. İnşallah qalanlarına da dərsdə sizinlə bərabər baxacağıq.